Emin Bey, bu həftə investorlar daha sonra federal ehtiyatlar sisteminin toplantısını gözləyir. Qərarlar hələ tam olaraq bəlli deyil. Bilmək istəyirdi, qərardan sizin gözləntiləriniz, eyni zamanda bu valyuta bazarlarının, xüsusən dolları məzənnəsinə və fund və digər valyutaları məzənnəsinə sizcə necə təsir edə bilər? Nəzərə alsaq ki, bu həftə təkcə Fedin deyil, həmçinin Avropa Mərkəzi Bankı və İngiltərə Bankının iclasları var. Ona görə təkcə bir Fedin iclası prizmasından məsələyə yanaşmaq düz deyil. Biz kompleks şəkildə yerə bütün mərkəzi bankların iclaslarını izləyək və onların belə deyək ki, qəbul etdiyi qərarlar və investorlara ötürəcəyi mesajlar fonunda birjanın hansı hərəkətləri, birja iştirakçılarının hansı hərəkətləri etdiklərini görək. Ona görə qabaqcadan belə əhəmiyyətli hadisələr ərəfəsində qabaqcadan hansısa proqnozlar söyləmək bu bir o qədər düz olmaz.